Her şey dahilde bugün. Stüdyoda neler itiraf edildi? 10'ların itirafı. İtirafları niye herkesi şoka saldı? Hansı yeni boşanan meşhur ikinci dəfə ailə qurur? Nişanlısının tərəf müqabilinə qısqanan kim oldu? Megastar Tarkan kimin filmində rol aldı? Məşhur cütlüyün dekabrda Bakıya gəlmə səbəbindən hər şey daxildə xəbəriniz olsun. Amin olsun
İnşallah. Sabahınız xeyir olsun, gününüz uğurlu başlasın. Yenədən səhər-səhər hər birinizin evini artıq qonağı deyil sakinləriyik. Çünki 4 ilə yaxındır ki, hər səhərinizi bizimlə açırsınız. Bir daha sabahınız xeyir, gününüz uğurlu başlasın. Bu günləri az danışacağıq. Təcili qonaqlarımızı dəvət edirik, çünki hər biri yeniliklərlə gəlib. Yeri gəlmişkən buradan Vasif Əzimovə təşəkkür edirəm. Dünənlərim gecənin bir yarısı özünə yazmadım. Bildim ki, özünə yazsan var. Deyəcək görməmək. Deyəcək ki, Seva, bəsdir, yenə başladın, onu istirəm, bunu istirəm. Dərhal yazdım belə şəklin altındakı gələndə simit gətir. Çox sağ olsun ki, oxuyub, elə gələndə də simitimizi gətirib. Sər-sər yiyəcəyik. Amma bu o demək deyil ki, siz efirdən sonra məni yemək-yemək aparmayacaqsınız. Hazırlaşırıq biz. Efirdən sonra şəkil paylaşmadımsa bilin ki, aldadıblar məni, hər iki bəy. Amma sər yeməklə bir foto paylaşdımsa bilin ki, getmişik. Amma hal-hazırda istəyirəm şov xəbərləri təqdim edək, daha sonra qonaqlarımızı bir-bir dəvət edəcəyik. Bəstəkar müğənni Rəhim Rəhimli konserti hazırlaşır. Sənətçi noyabrın 19-da alış-veriş mərkəzlərinin birində çıxış edəcək. 18:00-da başlayacaq konsertə giriş pulsuzdur. Gecədə Rəhim Rəhimlinin izləyicilərinə sürprizi də olacaq. Belə ki, o aksesuarlarını onu dinləməyə gələnlərə hədiyə edəcək. Tədbirdən sonra Rəhimli sevənləri ilə bir araya gələcək, şəkillər çəkdirəcək. Xalq artisti Fidan Hacıyeva ingilis əri Filiplə yeni videosunu paylaşıb. Görüntüdə opera ifaçısı həyat yoldaşı ilə rəqs edir. Filipin Azərbaycan mahnısına oynaması isə diqqət çəkir. Aktrisa Hazal Kayanın anası Ayşegül Kaya xərçəng xəstəliyinə tutulub. Aktrisa anasının saçlarını özü kəsməli olub. Anasının başını qırxarkən çəkilmiş fotosunu sosial şəbəkədə paylaşan Hazal bununla xərçəng xəstələrinə ümid vermək istədiyini deyib. Xərçəng adı dəhşət saçsa da artıq olan olub. Erkən diaqnoz və sürətli müalicə çox mühümdür. Xoş diləklər üçün hər kəsə təşəkkür edirəm. Hazalın fotosuna qısa müddətdə minlərlə şərh yazılıb və aktrisa xeyirli övlad adlandırılıb. Çində çox maraqlı bir paltar nümayiş olundu. Modelin geydiyi 5888 saralmış yarpaqdan hazırlanmış geyim böyük marağa səbəb olub. Meyxanaçı Pərviz Bülbülə özünə yeni duet ortağı tapıb. Artıq yeni duet ortağının adı da bəllidir. Türkan Vəlizadə. Yaxşı səsi var, istedadlıdır. Bir-iki duetimiz də onunla alınıb. Moskva şəhərində də onunla konsertdə oxuduq. Mən şəxsən ona köklənmirəm ki, kimsə mənə oxutsun, kimsə mənlə oxusun, mən gözə girim. Əksinə, mənim duet ortağımla məqsədim odur ki, yanımdakına kömək edim. Güya mənimlə kimsə oxumasa, mən Pərviz olmayacam. Xoruz yox idi, səhər açılmırdı. Ona şərəfdi, siz ona Allah, mənə tərəfdi. Türkiyədə yaşayan Azərbaycanlı model Günay Musayeva münsif üzvü olduğu Mrs. və Mr. Star gözəlliyi yarışmasının mətbuat konferansına qatılıb. Model, oğlu Cihangiri keçmiş aktor əri Tolga Karelə göstərməməsi iddialarına belə cavab verir. Tolganın həftədə bir dəfə uşağını görmək hüququ var. Ancaq 4 ildir bu hüquqdan istifadə etmir. Mən ondan pul gözləmirəm. Yeganə istəyim övladına sevgi göstərməsidir. Amma sevgi ürəkdən gələn isti. İnsan övladını belə zorla sevə bilməz ki. Cem Yılmazın yeni filmi Arif V216-dan ilk görüntülər yayımlanıb. Cem Yılmaz Twitter hesabında paylaşıb. Bəli, buyurun qeydi ilə paylaşdığı görüntülərdə Arif obrazı Tarkanın Kuzu-Kuzu mahnısının sədaları altında rəqs edir. Film 2018-ci il yanvarın 5-də təqdim olunacaq. Hollywood ulduzları ötən gün Kaliforniyada Dolby teatrında bir araya gəliblər. Məşhurlar rejissor Zack Snyder'in Justice League Part 1 filminin qala gecəsinə toplaşıblar. Qırmızı xalıya çıxan ulduzlar arasında aktrisa Amber Heard geyimi və gözəlliyi ilə göz oxşuyur. Transparan, uzun yarıqlı libas seçimi edən 31 yaşlı aktrisanın saç düzümü və makyajı çox bəyənilir. Müğənni hadisə sıfır tolerans klipində dünya şöhrətli rapper Nicki Minajın libasını geyinib.
Libasın dəyəri 1525 dollardır. Paltarı daha əvvəl Nicki Minaj istifadə edib. Qeyd edək ki, hadisənin Sıfır Tolerans klipinin Britney Spears'ın Every Time klipi ilə eyni olduğu üzə çıxıb. Müğənni aktor Kutsi ikinci dəfə evlənir. Bu barədə sənətçinin aktrisa sevgilisi Feyza Çıpa deyib. Çəkiliş zamanı atdan düşən Kutsinin vəziyyətinin yaxşı olduğunu deyən Çıpa, toy nə vaxtı sualına belə cavab verib. Ailə qurmağa qərar vermişik, amma hələ hazırlıqlara başlamamışıq. Yayda toy edəcəyik. Kutsi Sinan Bayraktutardan 2015-ci ildə boşanmışdı. Başımız sağ olsun, aşkı kaybettik. Moda dünyasının məşhur simaları Gigi və Bella Hadid bacıları Glamour jurnalının mükafatlandırma gecəsinə qatılıblar. Paparazilərin hədəfində olan bacılar kameraların işığı yanınca çətin anlar yaşayıb. Uzun ətəyi ayağına dolaşan Bella yıxılmaqdan son anda qurtulub. Bacısının əlindən bərk tutaraq ona dayaq olan Gigi, daha sonra onunla birlikdə onları gözləyən avtomobillərinə doğru gediblər. Əvvəlcə kiralıq aşk, daha sonra mutluluk zamanı romantik komediya filmində baş rolları paylaşan aktyor Barış Artuç, aktrisa Elçin Sanguaq da xəbərlər gündəmdən düşmür. Filmin qala gecəsində Elçinin sevgilisi Yunus Özdikənin öpüşmə səhnələri zamanı salonu tərk etməsi və bu barədə açıqlama verməsi böyük səs-küyə səbəb olub. İdeyaya görə, Yunus Elçinin işinə hörmət edirəm, amma biz İsveçdə böyüməmişik. Bu cür səhnələri izləmək kişiliyimə sığmır deməklə Barışa söz atıb. Belə ki, Arduç 1987-ci ildə İsveçdə doğulub və orada böyüyüb. Qeyd edək ki, Barış Artuç və Elçin Sangu Mutluluk Zamanı filminin qalası üçün dekabrın 13-ü Bakıya gələcəklər. Nar gibi güzəlliyin gizli. Aktrisa Hande Soral ailə qurduğu iş adamı İsmail Demircini ad günü münasibəti ilə Instagramda təbrik edib. Əri ilə çəkilmiş fotonu hesabına yerləşdirən Hande bunları yazıb. Yaxşı ki doğulmusan, əlin əlimdən, gözüm gözümdən bir ömür ayrılmasın, səni çox sevirəm. Qeyd edək ki, cütlük ötən ayın bugünü nigah masasına oturub. 1967-ci ildə çəkilən Agent 007 filmindən tanınan aktrisa Karin Dor dünyasını dəyişib. Filmdə James Bond'un sevgilisi obrazını canlandıran Almaniyalı aktrisa 79 yaşında vəfat edib. O, Münhendəki qocalar evində dünyasını dəyişib. Xatırladaq ki, Karin Dor ötən il küçədə yıxılaraq boynunu zədələmiş və səhhətində ciddi problemlər yaranmışdı. Hə, demək belə, şov xəbərləri izlədik, artıq dünya şov biznesindən xəbərdarsız, demək sıra gəldi, çatdı yerli məhsullara, yerli şov biznesə. İlk dəvət etdiyimiz qonaq, hər kəs artıq onun mahlarını əzbər bilir. Hər kəs onu çox yaxşı tanıyır. Çünki gecə 12-də yatır, sər-sər görsən ki, yeni mahnı ilə efirdədir artıq. Maşallah olsun ki, dayanmadan çalışır. Deyəndə ki, ay Vasif, niyə bu qədər mahnı deyir? Yaxşı eləyirəm, bəstəkar da özüm həm, aranjman da pulsuzdur. Çünki İlqar edir, bizim kimi deyir ki, İlqar mənə qiymət olsun 3.000, 5.000. Onun üçün də ona rahatdır. Mən 3 aydan, 4 aydan bir ona imkanım çatır. Vasif əzim var, pulsuz olduğu üçün hər gün mahnı yazdırır. Seva, baxılsa. Zarfat edirdim. Daha məni yaxtarma, məni yaxtarma. Daha mənə yalvarma, gülüm mənə yalvarma. Daha məni yaxtarma, məni yaxtarma. Daha mənə yalvarma, gülüm mənə yalvarma. Mən deyir ki, Seva ayıbdır, qunaq ayıbdır. Əslində, doğrudan düzdür, ayıbdır. Sabahınız xeyir olsun, bir dəqiqədə. Bir dəqiqəsiz yazmır sənə. Səndən pul istəyən olub bugünə qədər. Ayıbdır. Doğrudan istəyən olmayıb, yalan deyirəm. O üçün mən həftə 8, mən 9 Vasifgildən mahnı götürürəm. Xoş gördüksün, hər bir bizə tamaşaçılarımıza da dostlar var olasınız. Arxada gözləyənlər var. Vasif, bir sual verim sənə. Elə biz dostlar, o dost, bu dost, hamıya pulsuz mahnı, bəs hardan qazancı olsun? Qurbanım Allah, Allah yetirir də. Dostdan qazanmasaq da olar. Yaxşı, Vasif, bir şey istəsəm eləyərsən mənim üçün. Axır nə? Uşaqlarım düzdür, Zülfü Bədalovdan yapışıblar. Bilmirəm, onlara da pulsuzdur deyə onun üçün. Yox. Bir dənə mahnı istəyə bilərəm onlar üçün, amma çox maraqlı bir mahnı olsun. Düzdür, bütün mahnılarım maraqlıdır. Amma onlara özəl bir mahnı. Qrup şəkilində.
Benim gözüm üstü. 6-8 ritmde istəyirsiniz. Vasif necə görürsə. Vasif ama çok xahiş edəcəm. Mən dağlaşmadı da mən. Heç nə olmaz olsun. Olsun. Aranjman pulunu da mən edəyərəm. Mahnı da sən yazarsın. Tamam. Danışdıq. Mənim gözüm üstü. Həftə sonları görüşürük, gedirik Vasifin studiyasına. Böyük məmnuniyyətlə. Böyük məmnuniyyətlə. Həm də yeri gəlmişkən elə studiyadan çıxıb gəlirəm. Yatmamışam. Buradan onu deyib. Yeni mahnı inşallah birinci dəfə, iki dəfə burada oxuyuram. İki dəfə necə başqa heç yerdə oxumamışam. Bir dəfə maşında oxudmuşam. Əvvəl qoy tamaşaçılar biraz intizarda qalsın. Ekskluziv olaraq bu günlərə hər şey daxildə gətirəcəyik. İlk dəfə səslənəcək. Növbəti qonağımızı dəvət edək. Gözəl xanım yeri gəlmişkən əməliyyatından sonra ilk dəfədir bizim efirimizdədir. Burnu ona düşərli olsun. Necə ki bizə düşərli oldu. Düzdür, ara sıra deyirlər ki burunla gündəmə gəldilər. Olsun. Tək efirdə gündəmdə olaq. Düz demirəm, nə fərq var? Burun, saç. O deyil, Vasifə də inşallah ki, Xətai Estetik Klinikada başına tükəkdirəcək, reklam olacaq. Olsun, əsas olsun. Vəfa bugün bizimlə bərabərdir, nə hazırlamışsınız? Yalan dünya, yalan dünya, yalandı. Sevən üçün çox yaşamaq ziyandı. Yalan dünya, yalan dünya, yalandı. Sabahınız xeyir olsun. Necə yalandı, Vəfa? Hər halda. Bu boyda mahnılar yazıbsa yalan dünya deyə, yəqin ki yalan. Demək, yanında etibarsız insanlar çalışıb. Ondan ola bilərmi dünya yalan olsun? Deməzdim etibarsız. Əyləşdirək səni. Növbəti və sonuncu qonağımızı dəvət edirik. Əslində, bugünkü mövzumuz sənətdə gəldiklərində kim onlara dəstək olub? Əslində çox maraqlıdır, bilirəm, sizə də, bizə də. Onun üçün bu günləri yetərincə danışacağıq. Orxan Babazadənin dəstəyi hər zaman söyləyirik ki, atasından gəlir, amma mən fikirləşirəm ki, yalnız atası deyil, ümumiyyətlə yanında etibarlı dostları çoxdur. Onun üçün də demək olmaz ki, yalnız atası deyil. Maddə tərəfdən ola bilər, papa kömək olsun, amma fikirləşirəm, yanında etibarlı dostu olmasa bugün efirdə, sonra gündəmdə yaxşı mahnılar ifaçısı olmarsan. Onun üçün də Orxan Babazadə Adəni dəvət edirik ki, özü yetərincə Sabahınız xeyir, necəsiniz? Sabahınız xeyir, siz necəsiniz? Tamaşaçılarımızı, Vasifi, Vəfa xanımı salamlayıram. Həqiqətən çox gözəl qonaqlarla bərabər bir yerdəyim. Düşünürəm ki, çox gözəl bir eliş keçəcək. Razıyam mən, amma bu günləri dəstəkdən danışırıq. Əslində, mən əbəs yerə bugün Vasifdən mahnı istəmədim. Yəni, qoy bizə dəstək olsunlar, düz demirəm. Seva. Vasifə demişəm, smital. On yarısını kimi yiyib. Dedim yana, əl çəkin məndən çox. Maho, sən yedin onu yolda. Maho yiyib. Kim yiyib on yarısını? Krokun içində də var, yəni ye kəsini bu telefon var, zəng var, WhatsApp var, komentariyada kim kimdən simit istəyib bugünə qədər. Komentari yazı ki, mənə gələndə simit al. Bilsiz, niyə elədim? Çünki bildim ki, yazsam bunun WhatsAppına mənə deyəcək ki, işin gücün qutarıb, insan nə qədər yiyər, nə olub yenə? Onun üçün dedim, bir baş vuruyor. Mənə sonra gedəcək. Aparırsınız mənə yemək, uşa dedim, mən sizə deyim, artıq. Bizi gözləyirlər. Ha, gözləyirəm. O, tamam, tamam. Gəlin, bir başa ifa ilə başlayaq. Çünki maşallah olsun bu günləri qonaqlardan boluq. İstəyirəm bir-bir ifalarınızı təqdim edəsiniz. Daha sonra canlı ifalar da istəyəcəm. Ekskluziv mahnı gətirmişsən. Elə ekskluziv də səndən başlayaq. Dərdimi dinlə. Söz musiqi bəndiniz həmişə kimi. Yenə Allah İlqar. Aranjman da bəllidir. Aranjman da istəyir İlqar İlham. Allah canını sağ eləsin. Allah canını sağ eləsin. O da mənə səhərə qədər. Ona da yatır ki. İndiyə yatar. Gəlsin mahnımız. Gəlsin. Gəlsin. Dönən yenə gördüm səni Bir ağlamaq tutdu məni Onda bildim ki, silməmişəm Bugünü
nə dönənim. Dünən yenə gördüm səni. Ne bugünüm, ne dünenim. Ne olur otur, derdimi dinle. Ben bir ömür yaşarım seninle. Kurban olum, soyuk olma benle. Derdimin üstüne derdi getirme. Ətrafımda artıq ala da yastığa da deyim ki, Vasifdən ya mahnı götürmüşdü. Amma çox gözəl mahnıdır. Sağ olun, çox sağ olun. Xeyirli uğurlu olsun, düşərli olsun.
uğur gətirsin həmişə kimi. Geri gəlmişkən bundan öncə yazdırdığın, ifa etdiyin mahnı da Dəlilər bir... kimi. Hə. Oxuyaram, canlı oxuyaram. Da. Canlı oxuyarsın, çünki 500 mindən çox artıq baxış sayı var qısa müddət ərzində. Halal olsun yani. Sağ olun, sağ olun. Elə bilərsən, mən paxıl qızam, amma paxılamazsın. Tanımıram sən. Yeri gəlmişkən bu yaxınlarda artıq Vasif Əzimovun bizə yeni mahnısı var, hazırdır. Klipini çəkib təqdim edəcəyik sizə. Sadəcə mahnıları silsilə şəklində təqdim edirik ki... Klipə mən çəkiləcəm özdə. Şaxta baba rolunda. Şaxta baba yox. Sniqırıcqa, nə? Şaxta baba başqa. Çünki Vasif Əzimov mahnılarını tez-tez niyə ifa edirik? Yanvarın 28-im. Yenə də Moskvada, Vegasda konsertimiz olacaq. Bilirəm ki, Vasifi çox sevirlər. Salamlayıraq, az stüdyo. Hətta Samiranı qısqanıram artıq. Samira Çünki xanım, salamlayıraq. Çünki bütün günü sənin videolarını paylaşıb, bütün gündə mənə yorulmur yazmazdan ki, necə gözəl insandı. 28-dən sonra sənin videolarını paylaşır, əşlanmaz. Biraz paxıllıq çəkdim. Samira paylaşma bir də. Qısqanıram yani. Yalandır. Dəstəkdən danışırıq, Vasif. Bu sənətə gəldiyində ilk dəstəyi kimdən görmüşsən? Düzdür, mənə Vasifi mənim anam tanıdıb. İllər öncə verilişə baxan tamaşaçılarımız bilir ki, anam mənə Rusiyadan zəng vurmuşdu ki, qızım, bir dənə uşaq var, bir dənə elə gözəl oxuyur. Mən də acıladım əslində. Bəsdir, elə bir kanal bizim öz kanalımızdır. Nə qədər olar bunu zəng vurub isə deyir, axı, heç nə istəmə, bir dəfəri istəmişim. Doğrudan da təsadüf oldu. Videolara girib baxdım, gördüm, anam düz deyirmiş. Çox gözəl səsəm, sənətə sahib olan insandır. Dəvət edəndən sonra hətta anamın qarşısında bir belə baş əydim, üzr də istədim ki, doğrudan biraz pis cavab verdim. Amma səni çox sevir. Yeri gəlmişkən səni tanıdan da mənə anam olub. Allah razı olsun, Allah ömür versin ona inşallah. Allah ona sizin toyunuzu qismət eləsin. Qardaşınızın toyunu qismət elədi, inşallah sizin toyunuzu qismət eləsin. Qoy bir balaca açıqlama gətirəm. Deməli, 2001-dən mən meyxana deyirəm də. Hətta? Hətta, bəli. Neçə yaşınız var idi sizin? Çox balacaydım, yazmışdım. Heç mən dünyaya gəlməmişdim. Mən heç vaxt fikirləşməmişdim ki, mən tanınaram və yaxud mən haçansa bundan bir xeyri dəyər mənə. Yəni, toy baxımından, toya gedərəm, pul qazanıram. Heç vaxt fikirləşməmişəm, heç vaxt ağlımdan gəlmişəm. Çünki mən iqtisad universitetini qutarmışam. Tamam, fikirlərim də başqa idi. Sadəcə olaraq, mən sənəti sevdim, sənətlə, yəni pul qazanmaq məqsədi ilə heç vaxt sənətə yəni, məşğul olmadım. İndi qurbanım Allah, qismət elə gətirdi ki... Nə yaxşı ki də gətirdi. Qurbanım Allah, yəqin belə... Amma bir şey mənə maraqlıdır. Bu, nəyin uğuru ola bilər? Son zamanlar, son illər meyxana, musiqili meyxanaya daha çox həvəs artdığı üçün... Musiqili meyxana həmiş yoxsa... olur. Musiqili meyxana həmiş olub. Amma efirlərdə son illər daha çox. Son illər həm biraz yayıldı bu janr deyək. Ancaq məndə musiqili meyxanadan heç bir əsər əlaməti yox idi, məsəl üçün mən oxudum. Düzdür. Sırf mahnıdır. Amma mənə bilsə nə maraqlıdır? İki də mikrofon verin, zəhmət olmasa. Mənə maraqlı olan nədir? Son zamanlar əslində bugünkü gündə toy qazandığınız nədən daha çox oldu? Efirlərdə şeir deyib mahnı ifa etmək, düzdür. Ondan qabaq da indi şu anda ondan qabaq da var idi, amma daha ancaq çox sevilər. Ancaq o bir balaca da gətirdi o, necə deyək, o... Tal çox verdirir sənə. Bir dörd idisə, elədi beş. Məsəl üçün, tab səmimi deyəcəm, Samira konsert edəndə Moskvada, sırf hər şey daxil verilişini və 5-də 5 verilişini izlədiyi üçün o qərara gəldi ki, 6 nəfər, 5 nəfər, 10 nəfərdən ibarət bir konsert etsin. Efirə baxıb seçmişdi hər kəsi. Çünki bizdən soruşurdu, reyting baxımından daha çox kim reyting verir, nə olur, necə olur. Seçimlər sizin üzərinizdə oldu. Yəni, onun üçün də mən fikirləşirəm ki, bugünkü gündə biz şeirlə mahnı istəyəndə yox deməyim. Son zamanlar Pərviz Bülbülə gələndə, məsəl üçün, verilişə ayın 10-u gəlmişdi. Deyəndə dedi, yox, artıq onu istəmirəm. Onu qınamayın, bezi be. Bezi? biz, yəni, biz, biz ondan biraz az eləyirik, amma bütün günə eləyib bax onu da bezi. Hər gün eləyirik. biz bezməmişik, çünki bilirəm ki, Vəfan da çox gözəl canlı səsi var. Edin nəysə bizim üçün. Edək sizin üçün. Yenilik gətirmək istəyirsənsə də nəysə edə bilərsən yerdə. Gözləyirik. Buy, sən o qədər zil səsi mi var? Mən oxuyacağım. Ha, yaxşı. Mən sonra oxuyaram. Səhər sərmi səni qani edir. Mən mi ilə ancaq şeir deyəm. Başda, baş. Gülüşlərin donub qaldı gözümdən.
Gözyaşlarım buz bağladı gözümde. Söz vermişim ben durmuşam sözümde. Sense bana vefasızlık eyledin. Sense bana vefasızlık eyledin. Gülüşlerim donup kaldı gözümde. Gözyaşlarım buz bağladı yüzümde. Söz vermişim ben durmuşam sözümde. Sense bana vefasızlık eyledin. Sense bana vefasızlık. Ben sana can dedim. Canımı yaldın. Ne olsun? Gönlümü alabilmedin. Özge beni sevdi. Sevirem dedi. Ama sen Özge kadar da olabilmedin. Sen Özge kadar da olabilmedin. Bir mektup yazdıram sen oxu teki. Bir parça varağa bağışla məni. Daha görüşməyin nə adı var ki, elə uzaqdan uzağa bağışla məni. Səndən ayrılmışıq, bilmirəm düzü. İncikli qalmışıq, yoxsa ayrı qalmışıq. Bəlkə də elə biz bir-birimizi ayrılıb gedəndə bağışlamışıq. Bəlkə də elə biz bir-birimizi ayrılıb gedəndə bağışlamışıq. Sevgisiz asla, asla vazgeçemem senden asla. Yapamam sevgisiz, olamam ben sensiz. Bağışla.
kışla ölsem. Aman ey, kışla ölsem demelemem, yeğenim üstü olacak. Ruhum uçur cehenneme. Çok cehenneme giden tüslü olacağım. Tanrı'dan bekt borç alsaydım, Tanrı'dan bekt borç alsaydım, sene pay saklayardım. Tanrı'dan bekt borç alsaydım, sene pay saklayardım. Ağlamağı bacarsaydım, ağlamağı bacarsaydım, ağlamağı bacarsaydım, sene gün ağlayardım. Ay bağlarda bar ətri var, dağlarda qar ətri var, ay əman əman. Mən ölsəm sinəm yumayım, mən ölsəm sinəm yumayım, sinəmdə yar ətri var, ay əman, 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 ay dad bəy, daha məni axtarma, məni axtarma. Sevgiye koymuşsan neden merkebe doymuşsan, beni yar yolda koymuşsan neden sen. Düşünme hezret çekecek, belki de eziyet çekecek, sonda sana da her çekecek. Ay daha beni yaktarma, beni yaktarma. Daha beni yalvarma gülüm, beni yalvarma. Beni yaktarma, beni yaktarma. Daha beni yalvarma gülüm, beni yalvarma. Göz yaşım akmaqdadır dəlya kimi. Vəfa yoxdur səndə də dünya kimi. Göz yaşım akmaqdadır dəlya kimi. Mən mi biləydim ki sənin yanında yox dəyərim dəyərsiz əşya kimi. Mən mi biləydim ki sənin yanında yox dəyərim dəyərsiz əşya kimi. Sən bu sevgiyə doymusam, nədən bəlkə də doymusam, məni yar yolda qoymusam, sən, sən, sən. Düşünmə həsrət çəkəcəm, bəlkə də əziyyət çəkəcəm, sonda sənə də xət çəkəcəm. Mən, mən, mən. Daha məni yaxtarma, məni yaxtarma. Daha mənə yalvarma, gülüm, mənə yalvarma. Daha məni yaxtarma, məni yaxtarma. Daha mənə yalvarma, gülüm, mənə yalvarma. Daha məni yaxtarma, məni yaxtarma. Daha mənə yalvarma, gülüm, mənə yalvarma. Thank you.
demeksen yazılan. Düşünürüm ya olmasaydın, ellerimi tutmasaydın sen. Neyle yerdim, şükürler olsun artık benim sen. Ya hayatıma hoş geldin, ne yakşı ki seni sevdim sevgilim. Düşür adım dilinden, ayrılmasın yüreğimden yüreğim. Hayatıma hoş geldin, ne yakşı ki seni sevdim sevgilim. Düşür adım dilinden, ayrılmasın Çok sağ olun. Yeni bir mahnıdır. Vasif'le beraber bir yerde kulak astık. Evet. İlk defa Vasif kulak astık. Bilebildim sen yazmış. Yok, ben yazmadım. İlk dinleyicisi benim. İlk dinleyicisi Vasif. Onda bir iki o düşmeyecek sana. Çünkü ona Vasif kulak astık. Yeni bir mahnıdır. Sevdiğim adamı Vasif ilk dinleyip ilk yazdık. Doktor yoldan çok baktılar. Sen öz aramadın valla. Mahnın adı Hayatıma Hoş Geldin adlanır. Sözü musikisi Zülfü'lündür. Düşünürüm ki çok düşerli olacak benim için. Çünkü daha bir pozitif bir mahnıdır. İnsanlara hoş bir olan mahnıdır. Yani İlk defa kulak asanda çok adam fikirleşir. Yani beynen gelin üçündür ama öyle kim istese necə elə deyə bilər. Hər öz tərəfinə qarama bilər. Hər öz tərəfinə çəkə bilər. Olsun. Bir sürətimiz var. O sürəti təqdim edək. Daha sonra yenidən studiyamıza dönəcəyik. Hər şey daxil bu dəfə şov biznesdə dəstək görən sənətçilərdən söhbət açdı. Sir deyil ki, şov nümayəndələrinin ulduzlarının parlamasına dəstək olanlar və yol göstərənlər olur. Onların bəzilərinin üzünə şans təsadüfən gülsə də, irəliyə addımlamaları üçün mütləq kiminsə köməyi lazımdır. Bəs görəsən şov nümayəndələri necə? Onlara edilən köməklikləri etiraf edəcəklərmi?
mən müsabiqədən çıxmışam. O da mənim həyatımda tramplin olub. Yəni şəxslər kömək edib, sağ olsunlar. Onlar mənə istedadıma inanıblar və mənə dəstək olublar. Mənim istedadıma vəfalı yanaşan insan bu saatda sizin kameramızın arxasında duran Yalçındır. İki insan. Mənə valideynlərim dəstək olub nəyə görə? Çünki mən İncəsənət gimnaziyasında oxumuşam və orada da aktyor sənəti fakültəsi var idi. Bir ibtidai müəllimə Münəvvər xanımın, mən o vaxt deyəndə ki, mən rejissor olacam, aktyor olacam, sinifdə uşaqlar hamısı mənə güldü. 4-cü sinifdə oxudum, ağladım. Bir də hal-hazırda indi dostum var, 15 illik dostumdur, Zövqü Uliyev. Mən bilet almışdım, Naxçıvana getmək istirdim. Biletimi aldı, cırdı, getdi, qaldım. O qalan qaldım, sonra baxdım ki, olmuşam belə. Bəzi sənətçilər bunu qəbul etsə də, başqasının dəstəyini dananlar da oldu. Bugün hər şeyi özüm eləyirəm, bu artıq neçə illərdir. Sənin yanında sənin vəfalı dostların olmasa, sənə könlünü verməsə, bu iş baş tuta bilməz. İlk təzə-təzə başlayanda bəli mənə dəstək olub. Sən tək başına heç nə eləyə bilməsən. Nə deyirik? Yəqin ki, bu sujetdən sonra dəstək olanlar yalnız sənəti olanlara və bu köməyi danmayanlara yol göstərər. Maddiyyatı tapmaq olur, amma vəfalı, dostluğu, insanlığı, mərifəti tapmaq olmur. Mən dana bilmərəm. İndi Acun məyə SMS yazıb ki, Seva, biz sizə dəstək olmuşuq, onun üçün adımı çək. O gözləyir ki, mən onun adını çəkməyəcəm, amma Acuna təşəkkür edirəm. Acun, sabah xeyir olsun. Doğrudan da dəstəkdən danışırıqsa danmaq olmaz. Amma Vəfa, sənin belə deyək də, ilk addımlarında yanında olan insanlar həm maddi tərəfdən, həm bu sənət baxımından kim dəstək olub? Təzə mənə dəstək olub, bəli, tacir müəllimi olub, müəllimim olub. Həm müəllim olub, həm də yanında çörək qazanmışam, pul qazanmışam, ailəmə baxmışam onun sayəsində. Ha, tacir müəllim? Bəli, bəli, tacir müəllimi yanında. Nəcəbsə, biz sizi bərabər dəvət etməmişik. Efirlərə çıxmamışam onunla, maddi olaraq da heç bir dəstək olmayıb, sadəcə olaraq, mənəvi olaraq, sənət baxımından. İndi maddi tərəfdən kim dəstək olur? İndi maddi tərəfdən var, yəni həyatımda olan insan yoldaşım dəstəkdir. Hə, yəni var. Bəli, bəli, var. Hə, də bu qədər klip mahnı niyə olmasın? Düz demirəm ki, bu çıxam. Tək olsun. Amma Vəfa mahnısını dinləyək. Bu günləri istəyirəm az danışaq, çox ifa olsun. Onun üçün də sözü veririk sənə. Mahnının sözləri musiqisi Tural Sədanındır. Salamlayıram buradan da. Çox istedadlı bir gəncdir. İlk dinlədiyim insan mən olmuşam, düzdür? Hə, ilk sizə göndərmişəm. Xeyirli uğurlu olsun. Olsun, amin. Rəqabət. Hele de sevirse yüreğinde sevgi.
ama klip de çektirdin səhv etmirəmsə. Klip yox, küçük bir video rolik. Maraqlı alınmışdı, sevdim. Təşəkkür edirəm sözümü dinlədiyin üçün. Orxan, kim sənə dəstək olub? Bilmirsən. Ata. Əlbəttə ki, yəni valla. Vasif mənim əmmi də tanıyır. Vasif mənim əmmi də tanıyır. Bütün yəni Vasif bizim ailəmizdən daha çox yaxındır. Yəqin tədbirlərdə daha çox iştirak edir. Mən fəxr edirəm ki. Tədbirdən də əlavə belə dostluğumuz var. Dostluğumuz var. Atabəy qardaşımız salamlayırıq. Orxan əmisidir, mənimlə də çox yaxın dostluq. İkisi əmimdir. Şovbizdə daha çox tanıyırlar onu. Əmi kimi yox, elə də. Yəni, bir də gördüm, maddi tərəfdən deyirsən, bir klip lazımdır, mahnı lazımdır. Şükür Allaha, yəni, mən öz işim var, yəni, öz biznesim var deyə, yəni, şükür Allaha, yəni... Onu qoy bir kənara, öz pulu xərcləmə. Yox, yox, indi şükür Allaha, yəni, biraz gəlir daha çox oldu bana, yəni, bir... Hə, bilirəm, yeni biznesində xeyirli uğurlu olsun, restoran açmırsan, iş çağırmırsan, qızlar gəlin, bir yeni, iki pulsuz parası. Həmin günü, yəni, biraz... Sevə, o bilir ki, elə insan lazım çağırma ki, ora bankrot olmasın, elə bir gecəlik. Yəni, düzdür, mənim yanımda üç tənə insan olduğu üçün, iki də biz beş, hər gün mən ora geçsəm, yazıb pul qazına bilməyəcək. Yəni, əlbəttə, təbii ki, yəni, atam daha çox dəstək olub, düzdür, yəni, əlbəttə, ondan əlavə, yəni, öz işlərim də olub, yəni, öz biləcəyim də nə varsa olub, yavaş-yavaş irəlləmişik. Yavaş-yavaş irəlləmişik. Maşallah. Allah bütün atalarımıza can sağlığı versin. Can sağlığı versin. O zaman Dilbər Mehri yeganə hazırlaşın, gedirik qızlarım. Amma mən istəyirəm... Geçməkdir bu gecə. Amma istəyirəm, Vasifə bir sual verək. Konsertlə bağlı, Moskvada, bax, konsert verdiniz. Təəssüratlarım. Mən sən deyim, maşallah, o qədər sənət dostların da yanındaydı konsertdə, amma ən çox söz-söhbət, səs-küy yaradan sən oldun mən sən deyim. Bayaq salamladıq Samirə xanım da, oradan sağ olsun, çox gözəl təşkil eləmişdilər, Astudiya. Təəssüratlarım da çox gözəl. Yəni, mən oradan, düzdür, hər işin bir bu tərəfi də var, bu tərəfi də var, ancaq bəzi şeylər var ki, onu maddiyyatla almaq olmur. Və biz o mənəvi aldığımız zövqü şükür Allaha ki, ala bildik. Adam baxır ki, illərlə əziyyət çəkmirsən, bəhrəsini görəndə sevinir adam. Onu da biz gördük. Sağ olsun, dostların sayəsində oldu, əlbəttə ki, 50% bizdən asılı etsə, 50% də onlardan asılı olan bir şeydir, amma çox gözəl, çox yaxşı. Çox möhtəşəm bir konsert oldu. Hələ də paylaşır Samirə xanım. Ha, geri gəlmişkən vurgulayaq ki, noyabr 22-si isə Vegasda inşallah Mustafa Cecilinin konserti olacaq. Yenə də Astudiyanı buradan salamlayırıq, təşəkkür edirik. Amma əlaqə nömrələrini xatırladım ki, hal-hazırda bizi Moskvadan izləyənlər bilsin ki, üstə gəl 7-966-006-50-50 nömrələrinə zəng vurursunuz və biletləri sifariş edir. Artıq bu nömrələri əzbərləmişəm, çünki öz bilet satışıma da lazımdır. Bəli, onu mütləq qeyd etmək lazımdır. 22 noyabr Mustafa Cecilinin konsertidir. Dekabr ayının 7-si Respublikamızın əməkdar artisti Röya xanım Ayxanın olacaq konserti və yanvarın 28-i bizim konsertidir. Urra! Obrlərinə getmirsiniz, biletləri alırsınız bizim konserti. Şaka, şaka yani, şaka gedə bilərsiniz. Amma hal-hazırda mən istəyirəm yenidən Orxandan bir ifa dinləyək. Orxan, hə. Çünki Vasifi biz saxlamışıq, sonda canlı ifaları olacaq. Onun üçün istəyirik Vasif sonda ifa etsin. Buyur söz səndədir. Sevirdən səndən. Kimiz bilə-bilə Nədən belə qalxdıq zilə Göz yaşımız dönüb selə İndi günah nə səndədir, nə məndə Hər ikimiz bilə-bilə Nədən belə qalxdıq zilə Göz yaşımız dönüb selə İndi günah nə səndədir, nə Bətlə, dillərə
çaydan arı sudan doğru. Herimiz bir evin nuru. Hem yaşanıp hem de guru. İndi günah ne sendedir ne mende. Aydan arı sudan doğru. Herimiz bir evin nuru. Hem yaşanıp hem de guru. İndi günah ne sendedir ne Aha, verilişimizin baş sponsorundan danışaq. Verilişimizin baş sponsoru isə Feminə Xəz Dəri Qalereyasıdır. Feminə Xəz Dəri Qalereyasıda siz ən keyfiyyətli xəz və dəri məhsullarını münasib şərtlərlə əldə edə bilərsiniz. Feminada hər bir xanım öz zövqünə uyğun könlünə oxşayacaq və gözəlliyini tamamlayacaq. Şarım, yaraşıq, icazkarlı bir sözlə hər şey tapa bilər. Feminə Xəz Dəri Qalereyasıda tək xəzləri sevənlər deyil, dəri və dublonka sevən xanımlar, həmçinin bəylər də baş çəkə bilər. Ünvanımız dəyişilməz olaraq sedirək ticarət Mərkəzi Elit Binası A giriş. Təşəkkür, Feminə Xəz. Amma yenə də vurğulayaq ki, bu il 100 ilin ən soyuq qış ili gəlir. Onun üçün də əziz xanımlarımız, siz hər zaman gözəl görünməlisiniz. Amma bununla da yanaşı təbii ki, isti xəzləri olmalıdır. Onun üçün biz sizə Feminanı tövsiyə edirik. Əminəm ki, siz bizim sözümüzdən çıxmayacaqsınız. Min deməyimizi eşitməkdəsə, bir gedib görüb almaq daha məsləhətlidir. Reklamlar. Bax, belə davam edirik sponsorlarımızla. Növbəti təşəkkürümüz olacaq təbii ki, hər zaman olduğu kimi Naiti Biskvit Fabrikinə. Öz yerli məhsullarımızı çox sevirəm. Çünki dadı ilə, keyfiyyəti ilə hər zaman fərqlənir. Amma Naiti bizi sevindirir, çünki bütün dünyaya Azərbaycan məhsulunu tanıdır. Gigiyena baxımından çox təmiz hazırlanır. Biri-birindən dadlı şirniyyat çeşidləri var. Qiymətlər də çox əlverişlidir. Hər biriniz alıb, öz ailənizi aparıb dada bilərsiniz. Təşəkkür edirik, keçid alırıq növbəti sponsorumuza. Növbəti sponsorumuz isə Slabada. Ticarət markası Slabada bu keyfiyyətlə nəzarət üzrə innovativ metod deməkdir. Məhsulların tərkibindəki faydalı elementləri qoruyub saxlayan texnologiya Slabada məhsullar üçün ən keyfiyyətli və təbiətdən toplanmış təbii və təzə ingredientlərdən istifadə edir. Xüsusi seçilmiş ingredientlərin uyğun da qaydada qarışdırılması nəticəsində çox dadlı və faydalı yeməklər alınır. Slabada məhsulların istehsalı üçün ingredientlərin təbiətdən gələn təbiliyini qoruyub saxlamağa imkan verən son dərəcədə dəqiq və yeni texnoloji avadanlıqlar da istifadə edir. İngiltərin seçilməsindən məhsulların qablaşdırılmasına və satış nöqtəsinə çatdırılmasına qədər bütün proseslərə ciddi nəzarət olunur. Müasir və yüksək texnologiya qablaşdırma sayəsində Slabada məhsulların əvəz olunmaz dadı və təravəti uzun müddət qorunub saxlanılır. Slabada sağlam qida. Təşəkkür edirik və keçid alırıq növbəti sponsor. Növbəti sponsorumuz isə Patron Günə Baxan Tumlardır. Hər zaman yeniliklərə imza atan Patron şirkəti sizi yenə də təəccübləndirəcək. Dəniz dozu dadı daxil
daxilində olan 4D patron tumlarını dağıtdınız, bəyəndiniz. 5D-ni dağıtdınız, bəyəndiniz. Sıra artıq 6-ya gəlib çatır. Hər iki reklamda biz çəkilmişik. Bizim əlimiz sizə, sizin də əliniz bizə düşərli olsun inşallah. Amma yeni məhsullarınızı gözləyirik. Tumlarımızla yanaşı, suxarilər, yel fıstığı, ləpələr də əldə etmək mümkündür. Hər zaman söyləyirəm ki, hər evin bir patronu olmalıdır. Bizim də sizə tövsiyəmiz patron günə baxan tumları. Təşəkkür edirik keç dalırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə xanımlarımızın ən sevimli sponsorlarından biri olan Karaca. Karacada payız kampaniyası hələ də davam edir. Çeki istehsalı olan 6 nəfərli 18 hissədən ibarət yemək dəstə ayda cəmi 9 manat 90 qəpik, 6 nəfərli 25 hissədən ibarət çay dəstə ayda cəmi 19 manat 90 qəpik və bütün bağ yemək xristallarını 30%-ə qədər indirim. Sizi gözləyir, əziz xanımlar, yeni fəsildə süfrələrinizi Çeki dəstəri ilə bəzən Karaca paylaşacağımız çok şey var. Növbəti sponsorumuz isə Niyel Saray. Xoşbəxt gün həm özəl, həm də fərqli olmalıdır. Niyel Saray bu fərqlilik və özəlliyə xüsusi zövdə əlavə edib, sizin üçün yeniləndi. Artıq kənara getməyə ehtiyac yoxdur. Şəhərin mərkəzində yerləşən Niyel Saray öz əsrarəngiz toy zalları ilə sizin xidmətinizdədir. Yalnız Niyel Saray sizə həyatınızın ən vacib gününün sevincini daha çox insanla bölüşəsiniz deyə toyunuzun canlı izləmə xidmətini də təklif edir. Fərqli menyu və qüsursuz xidmət. Əlaqə nömrəsi isə 0555 430 95 66. Niyel Saray, xoş günlərinizi bizimlə keçirin deyir, biz də razılaşırıq. Növbəti sponsorumuz isə Aspol Quru İnşaat Qarışıqlardır. Yerli istehsalımız olan Aspol markası adı altında ən müxtəlif keramik yapışdırıcılar, fasaddaşlar yapışdırıcıları, aralıq doldurma məhsulları, izolyasiya məhsulları, rəngli dekorativ sivaqlar, sement əsaslı və gips əsaslı məhsullar, hovuz üçün keramik yapışdırıcılar, şpaklyovkalar və bir çox məhsullar istehsal olunur. Aspol markası Azərbaycanın ən böyük sənaye komplekslərindən biri olan MB Group ISC-nin məhsuldur. Həmən məhsullar ən müasir standartlara cavab verir. Aspol keramika yapışdırıcılarının kisəsinin içərisində bonus danışıq dəqiqələri də var. Məhsullardan istifadə edərək həm uğurlu təmir etmiş olacaqsınız, həm də bol-bol danışacaqsınız. Həmən bonus dəqiqələri həmçinin MB Group-un Karella Keramics və Babylon keramika yapışdırıcılarında da var. Necə deyərlər danışmaqdan? Doymayacaqsınız. Təşəkkür edir Kaspola və keçid alırıq növbəti sponsorumuz. Növbəti sponsorumuz isə Kaspi Uşaq Bağçalarıdır. Övladlarının hər tərəfli inkişafını arzulayan valideynlər üçün Kaspi Uşaq Bağçaları doğru seçimdir. Kaspi Uşaq Bağçaları Bakı şəhərində 5 ünvanda fəaliyyət göstərir. Bunların 4-ü Azərbaycan və Rus bölmələri üzrə tədris aparır və Ağşərdən Əsmir rayonunda Bakıxana və Əhmədli qəsəbələrində yerləşir. Digəri isə İngilis bölməsi üzrə fəaliyyət göstərən və Nərmanov rayonunda yerləşən Kaspi Beynəlxalq Uşaq Bağçasıdır. Kaspi Uşaq Bağçalarının yeni filialları olan Nəsimi və Əhmədli filiallarında buplara qeydiyyat davam edir. Əlaqə nömrəsi isə 073-370-74-08. Sonuncu sponsorumuz isə Allergov Spray. Allergiya xəstələri və toza həssas insanlarda yarana biləcək fəsadların qarşısını almaq üçün istifadə olunur. Toz genəleri ilə təmas sizə və övladlarınıza ömürlük allergiya təhlükəsi yaradır. 6 yaşa qədər uşaqların toz təması xüsusilə yola verilməzdir və bu körpələrdə ömür boyu davam edən allergiyaya səbəb ola bilər. Allergiyanı zərərləşdirmək üçün siz Allergov spreyi, xalça, pərdə, döşək, yastıq, yumşaq uşaq oyuncaqlarına və maşının parça örtülü hissələrinə püskürdün. Spreyin tam təsiri üçün əşyaların qurumasını 1 saat gözləmək tövsiyə olunur. 6 ay müddətində qapalı məkanlarda allergiyanın əziyyətini unudacaqsınız. Uşaqlar üçün tam təhlükəsizdir. Allergov spreyi Respublikanın hər yerində Zeytun, Zəfəran və Kanun aptekələrində əldə etmək mümkündür. Təşəkkür edirik bütün sponsorlarımıza. Hal-hazırda isə bizi sizə bəzəyib təqdim edən insanlara təşəkkür düşür. Sayışı makyaja görə hər zaman olduğu kimi Anarın Akademiyasında çalışan bütün ustalara təşəkkür düşür. Amma bu həftə xüsusən vurğulamaq istəyirəm ki, saçlarımıza görə Səbina İmanova, makyajımıza görə isə Babəkə təşəkkürlər düşür. Qeybimiz, ünvanımız dəyişilməz olaraq qalır. Təbii ki, artıq neçə ildir ki, Park Bulvarda yerləşən Mangoya xüsusi təşəkkür edirik. Hər zaman bizimlə bərabər olduğunuz üçün. Əhqaşlarımıza görə isə yenə də məkanımız və ünvanımız dəyişilməz olaraq SS Footwear-ə təşəkkürlər düşür, amma SS Footwear-də bir yenilik də var. Artıq ayaqqabı ilə çanta ilə yanaşı gödəkçələr də əldə edə bilərsiniz. Onun üçün əziz xanımlarımız, əgər zövqümüzə güvənirsinizsə, inşallah ki SS Footwear-ı seçərsiniz. Təşəkkür edirik, amma indi isə geyiminizə görə Cahan qrupum. Geyiminizə görə Brand Karizmatikanı Ülviyə xanıma minnətdarlığımızı bildiririk. Yenə kolleksiya gəlib. Buyursun zövqlü bəyə müraciət eləsinlər. Gözəl kostyumlar, gözəl pencəklər var orada.
Təşəkkür edirik. Amma hal-hazırda mən istəyirəm yenə də əziz valideynlər diqqətiniz bizdə olsun. Biz noyabr ayının Mr. and Mrs. hər şey daxilini seçirik 6 yaşa qədər. Körpələrinizin ən maraqlı şəkillərini hər şey daxil komandasına göndərin. İnşallah ki, sonda qalibi seçəcəyik. Amma biz seçmirik hansı şəkil daha çox like yıxsa o şəkildə qalib olacaq. Sonra da dəyərli sponsorlarımızın çox dəyərli hədiyələr olacaq sizə. Yeri gəlmişkən, iki həftədir ki, bölgə günümüzü keçirə bilmirik. Bu bayramlarla əlaqədardır təbii ki. Amma gələn həftədən etibarən yenidən hansı bölgəmizə üst tutacaq, hansı bölgəmizi təmsil edəcəyik, hansı qonaqlarımızı dəvət edəcəyik, onu həftənin birinci günü inşallah ki, elan edəcəyik. Onun üçün gözünüz bizdə olsun. Yeri gəlmişkən, hansı bölgəni daha çox istəyirsinizsə, o haqda veriliş olsun. Yazın rəylərdə, biz edəcəyik o verilişi. 2 saat həmin bölgəyə aid olacaq. Yavaş-yavaş sağollaşırıq, amma görüşmə ümidi ilə sağollaşırıq. İnşallah ki, görüşərik. Hər birinizə uğurlar arzu edirik. Zara, iki qonağımız var hansı ki, ifa edəcək. Onun üçün biz artıq yeri veririk ifalara. Mən istəyirəm sonda Zaramın bir istəyi olub səndən. Vaxtımız boldu. Onun üçün sevə-sevə hər biriniz ifa edəcək. İstəyib Zara xanım, pərdə arxası, qadr arxası əziyyət çəkən insanlar var da. Düzdür. Mərhum sənətkarlarımız Allah rəhmət eləsin. Rövşən Behçət, İslam Rızaev ifasıları olub. Və son ifası da Rövşən Əziz. Şirin yuxu olaydı gözlerine dolaydı sana laylay çalaydı gece gündüz hem de şirin yuxum olaydı gözlerine Çelenk öreydim, öreydim, öreydim Yuhularına geleydim Gece gündüz hemden Yuhularına geleydim Gece gündüz hemden Sənsiz ən şux Mənim bir xoş güzaranım yoxdur Sənsiz ən şux Mənim bir xoş güzaranım yoxdur Sən ki yoxsan elə bil Cismidə canım yoxdur Eşk-i pərvan, nəsiyəm qəm oduna tabım var Eşk-i pərvan, nəsiyəm qəm oduna tabım var Xəstə bülbül kimi hər ləhzə fəqanım yoxdur, əman, əman
zülfünü bağlıyor ondan ben mecnun kimyem Zülfünə bağlı olandan bən məcnun kimiyəm Elə sərkəşdəyəm, heç yerdə məkanım yoxdur Hay, bu yaman gündə mənim Bu yaman gündə mənim bircə ümidim sənsən Sənsiz heç bir kəsər Aləmdə gümanım yoxdur Yar, yar, əzizim, ey bizdən ayaq kəsən gözəl, bizdən ayaq kəsən gözəl, dur gəl nazlana, aslana, qalana, aslana, aslana, aşıqdan küsən gözəl, aşıqdan küsən gözəl, dur gəl nazlana, aslana, qalana, aslana, aslana, gəl, gəl, nazlana, aslana, dur gəl, nazlana, aslana, yarım, nazlana, aslana, dur gəl, nazlana, aslana, gəl, gəl, nazlana, aslana, yarım, nazlana, aslana, sən gəl, nazlana, aslana, dur gəl, nazlana, aslana. Sən çətin gülləm, sən gülməsən çətin gülləm Sən gəlməsən özüm gəlləm Sən gəlməsən özüm gəlləm Dur gəl nazlanan aslana, qalana aslanan aslana Dur gəl nazlanan aslana, sən gəl nazlanan aslana Yarım nazlanan aslana, dur gəl nazlanan aslana Dur gəl nazlanan aslana, yarım Təşəkkür edirəm, sağ olun, çox sağ olun. Birləşdirək, amma mən istəyirəm bayaqları davam etdiyimiz kimi də, çünki rəylərdə yazırlar ki, Vasiflə Vəfanın şeiri ilə musiqi değişməsi çox gözəl alınır. Onun üçün də, buyurun. Neçə dəqiqəmiz var? Ölüm, ölüm, mən ölüm Sən yaşa qoy, mən ölüm Üzürmə başına dönüm Sən yaşa qoy, mən ölüm Ölüm, ölüm, mən ölüm Yaşa qoy, mən ölüm Üzülmə başına dönüm Sən yaşa qoy, mən ölüm Burax gedim saxlama Mənə ümit bağlama Gözlərinin heyranlara Mən öləndə ağlama Ölüm, ölüm, mən ölüm, sən
yaşa gol mən ölüm. Üzülmə başına dönüm. Sən yaşa gol mən ölüm. Mənə düzündə de ki durmayacam yuxudan həkim. Sən nədən qorxursan uşağı ilə öy ölümlə qorxudan həkim. Əcəl yorğanımı gecə vaxtısa eşidən olmamısın, duyan olmamısın. Alanda canımı kişi kim yan, ölüm xəbərimi yayan olmamısın. Saniyə saniyə dəyişir halım, gözümə nəsə pisləyir bu yuxu. Biraz tez qərar ver ölüm yaqalım, yuxu gözlərimlə tökülür axı. Sevmişəm mən elə birini, arzularımın ən şirini. Kimsə görməsin, duymasın deyə gizli saxladım yerini. Sevmişəm mən elə birini, arzularımın ən şirini. Kimsə görməsin, duymasın deyə gizli saxladım yerini. Ay o mənim uğrunda ölərəm. Sən gələrəm dedin. O mənim yuxusuz gecələrimin dəmimi. O mənim ona möhtaç qəlbimin həkimi. O mənim uğrunda ölərəm dedin. O mənim hara getsən gələrəm dedin. Yuxusuz gecələrimin qəlimi. O mənim ona möhtaç qəlbin həkimi. O mənim ona möhtaç qəlbimin həkimi.